Joe Bidenlə görüşümüz dar çərçivədə oldu. Ancaq iqtisadi əlaqələr də qarşılıqlı olaraq xəzinə, maliyyə nazirliklərimizin, o cümlədən xarici işlər nazirlərimizin bir-biri ilə sıx təmasda olmalarının vacibliyini vurğuladıq. Xəbər zamanı Türkə mediyasını istinad edən xəbər verir ki, bunu prezident Recep Tayyip Erdoğan Amerikalı həmkarı Joe Bidenlə görüşündən sonra mətbuat açıqlamasında deyib. O bildirib ki, Bidenlə F-16 qırıcıları ilə bağlı məsələni də müzakirə ediblər. F-35-dən qaynaqlanan 1.4 milyard dollarlıq ödənişimiz vardı və bu prosesi necə yaxşı bir mövqeyə daşıya biləcəyimizə diqqət artdıq. Daha çox F16-lar gündəmə gəldi. Əlimizdəkilərin modernizasiyası və yeni F16-ların verilməsi gündəmdə oldu. Müdafiə nazirlərimiz prosesi izləyirlər. Baydenin də müsbət yanaşmasını gördüm.